Bak çok maraqlı bir qurğu deyək. Ermənilər demək yerin altında bu belə özlərinə belə bir sistem qurublar. Qardaşımız Şuşa döyüşçüsü qardaşımızdan da xahiş edir göstərsin onu. Və ondan sonra bak bu kravatıymış. Bu çərgilə çərdən göstərək. Bak görürsünüz komanda məntəqə, balaca komanda məntəqəsidir. Bak bu kravatdır. Bu görsənə. Havalanması. Belə bir-birinə keçid olub. Buradan bak buradan yəqin ki bağlanıb. Bundan baxarıq çöldən. Burada da iş dolu olubdu. Bu belə bir çox maraqlı sistemdir. Bunlar bir-birinə keçidi varmış. Bak görürsünüz belə bir qurğulardır. Bunlar bir-birinə bu belə keçidlər olub. Dağın içində də belə havadan yırmaqdan ötürü belə qurğuları olub. Xüsusi belə bərk materiallardır. Kiçik bunkerlər qurublar bunlarla. Və burada həmin çox maraqlı sistemdir. Belə bərk materiallarla düzəlib və buradan da buradan daha yaxşı göstərilir. Qasın sonbarı, Çullu kəndi, Yeddi Xırman, Fərrux. Aşağıdakı isə yenə dediyim kimi Qızıl Kəngəri və lap uzaqda göstərilən isə Ağdərədir. Orada bir kənd var. O kənd bizim kəndimizdir dediyimiz Ağdərə.